Arıqlama çayları da insan orqanizmi üçün olduqca risklidir. Çünki bu cür çəki itirmə vasitələri insan bədənində susuzluq yaradır. Yəni orqanizmdə maye və mikroelement itkisinə səbəb olur. Ürək qan damar sisteminə birbaşa təsir göstərir. Tərkibindəki maddələr ürək döyüntülərinin artmasına, təzyiqin yüksəlməsinə səbəb olur ki, nəticədə həmin şəxslər ürək xəstəlikləri ilə üz-üzə qalırlar. Arıqlama çaylarının və qəhvələrinin, eyni zamanda dərmanlarının təzahürləri mədə-bağırsaq sistemi üzərində də özünü göstərir. Uzun müddətli istifadəsi isə tənbəl bağırsaq probleminə gətirib çıxarır. Tərkibindəki kofein və digər stimullaşdırıcı maddələrin təsirindən əsəblərin yuxu rejimi pozulması, əsəb rejiminin gərginləşməsinə gətirib çıxarda bilər ki, bu da əslində əsəb stres fonunda hətta çəkinin də artması müşahidə oluna bilər. Qaraciyər böbrək zədələnmələri əslində aparılmış elmi araşdırmalar və bizim oxuduğumuz məqalələrdə bu arıqladıcı çaylar və yaxud da arıqladıcı kofelərə bağlı olaraq qaraciyər böbrək çatışmazlığı yetəri qədər tez rast gəldiyimiz bir haldır.